Bakı şəhərinin Səbailə rayonunda restorana ait həyətiyana ərazidə hər birinin tutumu 40 litr olan 3 ədəd məişət qaz balonundan biri partlayıb. Digər iki balonun başlıq hissəsi, həmçinin taxta tullantıları 30 kvadrat metr sahədə yanıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, partlayış nəticəsində 4 nəfər yanıq xəsarətləri alıb. Xəsarət alanlar yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə olunaraq təcili tibbi yardım briqadasına təhvil veriliblər. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti tərəfindən həyata keçirilən operativ və təxirə salınmaz tədbirlər nəticəsində yanğının geniş əraziyə yayılmasının qarşısı alınıb. Yaxınlıqdakı tikintilər yanğından mühafizə olunub, yanğın söndürülüb.